Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Maliyyə Naziri rəsmi açıqlama verib. Ölkənin müdafiə qabiliyyətinin və milli təhlükəsizliyinin daha da artırılması pandemiyaya qarşı mübarizə ilə bağlı əvvəlcədən proqnozlaşdırılması mümkün olmayan əlavə xərclər üçün 465 milyon manat vəsaitin ayrılması nəzərdə tutulub. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin İqtisadi, Siyasət, Sanayi və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında Maliyyə Naziri Samir Şərifov deyib. Burada əsas məqam ondan ibarətdir ki, pandemiyanın nə qədər davam edəcəyi bilinmir deyə nazir qeyd edib. Livanın paytaxtı Beyrut şəhərində partlayış baş verib. Oxu24.com-un məlumatına görə bu haqda xəbəri Zarton Media qrupu yayıb. Yayılmış görüntülərdə partlayış zamanı obyektlər əks olunub. Partlayışdan əsasən Beyrutdakı erməni mərkəzləri və biznes obyektlərinin zərər çəkdiyi bildirilir. Beyrutda baş vermiş partlayış nəticəsində azı 10 nəfər ölüb. APA xəbər verir ki, bu barədə Reuters agentliyi Livan Təhlükəsizliyi Qüvvələri və Səhiyyə Xidmətlərindəki mənbələrə istinad məlumat yayıb. Bundan əvvəl Al Arabiya telekanalı partlayışda azı 6 nəfərin öldüyünü bildirmişdi. 190 manatı kartından çəkməyən insanların kartının bloklanması məsələsinə yenidən baxılmalıdır. O bildirib ki, aprel ayında verilən 190 manat mayda da verilib, yenidən qapanmaya gedilib. Buna görə də insanlara 190 manat ödəniş yenidən verilməlidir. Operativ qərargah bu məsələyə konkret münasibət bildirməyib. Burada düşünməli bir şey yoxdur. Qapanmalara gedilibsə, ödəniş verilməlidir.